bir alim xütbə eləyirdi. Alim xütbə eləyəndə dedi, cənnətdə bir dənə qapı var. Adı Babul Mücahidindir. Mücahidlərin qapısı. Dedi, oradan mücahidlər keçəcək. Allah yolunda canından keçənlər keçəcək o qapıdan. Sonra qayıtdı, bir dənə də qapı var. O günlü orucundan keçirdənlər üçündür o qapı. Onlar keçəcək oradan. Dedi, bir dənə də qapı var. O gecə ibadəti eləyənlər keçəcək o qapıdan. Bu, bunları sayanda bir qoca qalxdı ayağa. Dedi, bu üç dənə ki sən deyirsən, mən bunların heç birini eləyə bilmirəm. Mən yaşlıyam, mən gecə qalxa bilmirəm. Düzdür, vaciblərimi eləyirəm, ibadətlərimi eləyirəm. Amma mən dediklərin gündə oruç tutum, bacarmıram. Gündə gecə namaz qılım, bacarmıram. Mənə də bir dənə qapıdır də. Mən neyliyim? Bu alim deyib, bağladım deyib, dəftəri qaldım belə. Dedi, nə deyim ya Rəbbəl aləmin? Ayrıldım bundan. Gecənin bir aləmi qalxdım, dedim, bir hədis kitabını açım. Hədis kitabının adı da budur, Səfinətül Bihar. Dedi, açım görüm o hədislərə bir baxım. Açsanda gördüm, ilk çıxan qabağıma hədis bu oldu. İnnəl Hüseyn min əbvabil cənnə. Hədisdir. Özüm də oxudum. Cənnətin qapılarının birinin adı Hüseyndir. Gəldim, dedim, bir dənə səni üçün tapdım. Sən görəm Hüseyncisən. Bir ömür Hüseyn Hüseyndir mi sən? Sənin üçün də bir qapı var, gözün aydın olsun. İşte birdən orada ay əzadarlar, qiyamət səhnəsi çətindir, ana qoyur insanı qaçır. Mən oxumuşam bunları, həqiqətən deyirəm, ana balanı qoyur qaçır. İşte birdən orada qaldız belə çətin vəziyyətdə, bir dənə qapı deyirəm isə, Hüseyn qapısı, eşidin və bilin. Gedin deyən o qapının kəndarında, deyin bu qapıdan içəri girməyə necəm, mən burdan getməyəcəm. Hamı qoyub qaçar, amma məsumlar adamı qoymaz. Bir yerdə oxudum ki, xanım Zəhra xüsusi özü baxar. Xüsusi nəzər eləyər. Əzadarlar, mən elə bilirəm, sizə o nəsib olar. 8 gündür bu qapıda əyləşmişsiniz. Öz dərdlərinizi unutmuşsunuz, Hüseyn Hüseyn deyirsiniz. Xoş sözün alıqıza. Bu halı verməlidən. Bu hal elə bilirsən səndəndir. Bu gözünün yaşları elə bilirsən səndəndir. Sənin qəlbi və nəzər eləməyən olsa, sən belə gözün yaşı tökülməz ki. Nəzər var deyənə, xüsusi inayət var deyənə bu haldasınız. İnanın, mən də birdən baxıram. Xüsusi inayət var, o inayəti itirməyin. Bilmirəm neynəmsiniz, keçən əməlləriniz nə olub ki, çəkib Allah sizi gətirib. Nə bilim nədir ki? Allah çəkib amma su gətirib. İmam Hüseynin yanında biri var idi, şəhidlərdən biri idi. Hər il bunu danışırıq, amma niyə danışmayaq da olmur. Qara dərili bir insan idi. Gəldi yanında İmam Hüseynin qabağında, ağacan, dedi, bəli. Dedi, izin verirsən, gedin mübarizəyə. Ağa dedi, sən getməsən, çox xidmət eləmsən biz əhli beytə. Xidmət eləyən imiş əhli beytə. Da sən get burdan, heç şəhid də olma. Deyik, etdi o yana, bu yana, fırlandı, fırlandı, gəldi deyəndə ağanın qabağında, başladı ağlamağa, göz yaşı tökməyə, ağanın əllərindən öpməyə. Dedi, mənə niyə qəbul eləmirsən ki? Elə sözlər dedi ki, İmam Hüseyn qəbul eləsin. Dedi, dərim qaradır. Nə olsun dərim qaradır? Niyə məni özündən uzaqlaşdırırsan? Ağa dedi, uzaqlaşdırmıram, sənə görə deyirəm. Dedi, ağa, izin ver, onda gedim. Bu qara dərli çıxdı meydana. Vurdular, yıxdılar bunu yerə. Bu şəhid hələ can üstündə idi. Yerə yıxılanlar İmam Hüseyni çağırardı, amma bu çağırmadı. Dedi, sən hara Hüseyni çağırma, hara? Sən kimsən ki, Hüseyn sənin başın üstünə gəlsin? Amma bir də onu gördü ki, Hüseyn özü gəldi, çağırmasa da gəldi. Mən bunu oxuyanda, yazanda deyirdim ki, mənim yadıma xanım Zəhra salamlı aleyha düşdü. Deyirəm, bir var adam deyə xanım Zəhraya anam, bir dəx var xanım Zəhra ömürdə bir dəfə deyə sən mənim balamsan. O da sən can üstündə olanda xanım Zəhra gələ deyənə başın üstündə deyə bu mənim balam deyə. Qazana bilmişsinizsə xoş halıza. Xoş halıza. Bilirsiniz kimin büyün zikri müsibətin rozasını sizə deyəcəm. Mən fikirləşdim, vida rozası deyim sizə. Deyirlər, İmam Zaman əleyhissalama çox təsir eləyən
anlardan biri İmam Hüseynin balalardan, xanım Zeynəbdən ayrılan vaxtlarıdır. Çox pisdir. Kərbəlaya gedənlər var burada. O ki, Kərbəladan çıxırsana axırıncı dəfə. Sağollaşmağa girirsən, ha, çıxırsan. Mən görmüşəm belə insanlar. Adam gəlir zirehdən tutur, sağollaşır, qayıdır, üç addım, təzdən başını çevirir, baxır, görür ayaqları yerimir, təzdən gəlir zirehdən tutur, Əbu Abdillah, görürsən yenə nəsib olacaq yoxsa yox. Sən ayrıla bilmirsən o zirehdən, xanım Zeynəb İmam Hüseynə necə ayrılsın? Hə, bir dənə olar, bugün sizi and verəb xanım Zəhraya, bir dənə xanım Zeynəbi düşünəyim bugün, bir dənə bu 8-ci günü, bir dənə öz dərdlərimizi qoyaq onun kənara, bir dənə xanım Zeynəbi ağlayayım bugün, xahiş edirəm sizdən. O balaları ağlayayım orada. Bir alim isən nə deyirdi? O deyirdi ki, ona sual verdilər ki, sən əgər Aşurada olsan, 73-cü adam olsan, nə istəyərdin? Dedi, mən ölmək istəməzdim. Dedilər, bu nə sözdür? Deyir, mən möhlət istəyərdim Allahdan ki, Aşuradan sonra bir gündə qalım. Dedilər, niyə? Deyir, ona görə ki, Aşuradan sonra ki, o uşaqlar qalmışlar qətilgahın kənarında, uşaqları ki, vurmaq istəyirdilər. Gedərdim olan qabağında diyanardım, deyərdim, vurmaq istəmirsən Rüqəyyanı, gəl məni vur da. Səkinəni vurmaq istəyirsən, məni vur. Xanım Zeynəbi nə olar, vurma, məni vur. Məni vur, nə inirsən bu uşaqları vur. Sonda deyərdim, indi öldürün məni, vurduz, doyduz, indi məni öldürün. İmam Hüseyn xeymədən çıxır, ey vay. Xeymədən çıxanda uşaqlar yığışdı başına. Hamı yığışdı başına. Hamı yığışandan sonra başına deyirlər, hərə bir söz deyir, səkinə qayıtdı, istəsləm təlil mod, ata ölümə razı qoldun, ölməyə gedirsən. Biri qayıtdı, qardaş, hara qoyub bizi gedirsən? Biri qayıtdı, ata, niyə qoyursan bizi belə bir çöldə gedirsən? Hamı başladı ağlamağa, İmam Hüseyn hamını sakitləşdirə bildi bir nəfərdən başqa. O da bacısı Zeynəb idi, bacı Zeynəbi sakitləşdirə bilmirdi. Axırda bir təhər dedi, bacı, nə olar, qurban olum sənə, diyan, ağlayarsan bundan sonra, sənin hələ qabaqda çətinliklərin çoxdur. Deyirlər, xanım bir təhər sakitləşdirəndən sonra atın üstünə mindi. İstədi ki, tərpənsin, getsin qabağa, gördü at getmir. Niyə bu at getmir? Başını aşağı saldı, gördü Rüqəyyə atın ayaqlarından tutub. Qoymaram atama aparasan. Xan, dedi, Rüqəyyə nə istəyirsən, bala? Dedi, atana ola bir dəfə düş də yerə. Bala, nə istəyirsən? Ata düşməsən qoymaram. Deyir, İmam Hüseyn düşdü yerə. Düşəndən sonra dedi, bala, nə istəyirsən? Dedi, ata, burdan apar bizi, xoşum gəlir bu yerdən. Apar məni Mədinəyə, cəddim Rəsulullahın yanına. Dedi, bala, mümkün deyil. Dedi, əgər bu mümkün deyil, axı bir şey səndən istəyirəm. Rüqəyyə, qızım, nə istəyirsən? Ata, mən görmüşəm yetimlərin başına sığal çəkirsən. Axırıncı dəfə başıma bir dənə sığal çək. Sığal çəkdi, gedmək istəyəndə bir də gördü, bir dənə səs gəldi. Qardaş, diyan, başıma dönün, diyan, hara gedirsən? Dedi, Zeynəb, nə istəyirsən? Dedi, iki dənə xahişim var. Dedi, bacı qurum, bacı, nə istəyirsən? Dedi, qardaş, xahişimin biri bilsən nədir? Nədir, bacı? Dedi, bir dənə əllərimi qaldır, Allahdan istə, nə istəyim? Allah Zeynəbi tez öldür, daha yaşamaq istəmirəm səndən sonra. Dedi, ikinci nədir? Dedi, ikinci budur, ikinci budur, anam Zəhra nəsiyyət eləyib. Deyir, nə deyib? Dedi, anam Zəhra deyib, Hüseyni axır anlardakı yola salacaqsan, o get qardaşın boğazından öp, ondan sonra yola sal. İmam Hüseyn çıxdı meydana, da axrican deyirəm sizə, ay Hüseyni sevənlər, gəldi meydana, meydanda mübarizə aparır. Meydanda mübarizə aparanda deyir, yoruldu İmam Hüseyn, bir anlıq diyandı, bilirsən nə nədilər, nanəciblər, əllərində nə qədər daş var idi, atlar İmam Hüseynə tərəf. Bir daş gəldi İmam Hüseynin alnına deydi. İmam Hüseyn köynəyin qaldırdı, alnının qanın siləndə hərmələ oradan üç şöbəli oxu çəkdi, atdı İmam Hüseynin sinəsinə. İmam Hüseyn hey çıxartmaq istədi, gördü çıxarda bilmir, kürəyindən çıxartdı. Ondan sonra yıxıldı yerə, taqəti yox idi. Bismillahi və billah, əla milləti Rəsulillah. Bir də onu gördü xanım Zeynəb qaça-qaça gəlir. Xanım Zeynəb çatanda əşşimr calisun əla sədrih.
Şimir çıxmışdı İmam Hüseynin üstünə qılıncla kesmək istəyir. Xanım Zeynəb qılıncın iti yerindən tutdu. O xanım Zeynəb alır ondan qılıncı, o vermir. Xanım Zeynəbin qanı töküldü İmam Hüseynin üstünə. Ondan sonra İmam-ı Zaman məni bağışla qılıncın qını ilə xanım Zeynəbin sinəsindən vurdu. Xanım Zeynəb yıxıldı yerə. İmam Hüseyn baxır, bu vurur xanım Zeynəbi. Əlal lənətullah, əlal qomizzal. Ay Zeynəb, ay Zeynəb, can sənə qurban olsun, xanım. Xanım səni niyə bunlar vurdular, məgər tanımırdılar sən Əli qızısan, Zəhra qızısan.